Azərbaycan Respublikasının vətəndaşı 1971-ci il təvəllüdlü Əliyev Elçin Fəday oğlunun 1 iyun 2001-ci il tarixində Ukrayna Respublikasının paytaxtı Kiyev şəhərində soyuq silahla qəsdən öldürülməsi faktı ilə bağlı Ukrayna Respublikasının prokurorluq orqanlarında cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb, bir sıra istintaq tədbirləri yerinə yetirilib. 2003-cü il tarixində cinayətin törədilməsində Azərbaycan Respublikasının vətəndaşının şübhəli olması əsası ilə cinayət işi Azərbaycan Respublikasına göndərilib. Baş prokurorluqdan verilən məlumatda qeyd olunur ki, həmin cinayət işi üzrə Azərbaycan Respublikasının hərbi və baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində bir sıra istintaq hərəkətləri həyata keçirilib, lakin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxs müəyyən edilmədiyindən cinayət işi üzrə icraat dayandırılıb. 2020-ci il tarixində cinayət işi baş prokurorluqda yenidən öyrənildikdən sonra baş prokurorluğun rəhbərliyi tərəfindən cinayət işi üzrə icraatın dayandırılması haqqında qərar ləğv edilməklə icraat təzələnib və baş prokurorluğun istintaq idarəsində çoxsaylı istintaq hərəkətləri aparılaraq iş üzrə kifayət qədər sübutlar toplanılaraq həmin cinayət əməlinin Əkbərov Rövşən Telman oğlu tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Belə ki, Azərbaycan Respublikasının vətəndaşı 1965-ci il təvəllüdlü Əkbərov Rövşən Telman oğlunun 31 may 2001-ci il tarixindən 1 iyun 2001-ci il tarixinə keçən gecə Kiyev şəhəri Dektiyaryov küçəsi 7 ünvanda yerləşən Sikora kafesində yeyib içdikdən sonra saat təxminən 2-3 radələrində həmin kafenin yaxınlığında Əliyev Elçin Fəday oğlu ilə aralarında yaranmış cüzi münaqişə səbəbindən xuliqanlıq niyyəti ilə Elçin Əliyevin ürək nahiyyəsinə kəsici, deşici predmentlə xəsarət yetirərək sonuncunun qəsdən öldürülməsinə şübhələr üçün əsaslar müəyyən edilib. 15 mart 2021-ci il tarixində Rövşən Əkbərov Cinayət Məcəlləsinin 12.1, 120.2.2 qəsdən adam öldürmə və 12.1, 221.3-cü xuliqanlıq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə ona həmin maddələrlə ittiham edilib və baş prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin həmin tarixli qərarı ilə barəsində 4 ay müddətində həbs qətimkan tədbiri seçilib. Baş prokurorluq bu qəbildən olan məlumatların həssaslığını nəzərə alaraq kütləvi informasiya vasitələrində dəqiqləşdirilməmiş informasiyalara istinad edilməməsini xahiş edir.